Avropa İttifaqı və Avropa Şurasının birgə proqramlar üzrə əməkdaşlıq çərçivəsinin ifadə və media azadlığı layihəsi üzrə dəyirmi masa keçirilib. Tədbiri giriş sözü ilə açan Avropa Şurasının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Dragana Filipovic deyib ki, Avropa Şurası media pluralizmini üzv ölkələrdə, o cümlədən Azərbaycanda təşviq edir. O qeyd edib ki, Avropa Şurası bu sahədə Avropa İttifaqı ilə əməkdaşlıq edir. Azərbaycanda ifadə azadlığı və media azadlığı layihəsi də bu istiqamətdədir. Avropa Şurasının baş katibi Yaqland Avropa Şurasına 147 dövləti bu barədə qanunu qəbul etməyə çağırıb. O bildirib ki, Azərbaycan müstəqillik əldə etdikdən sonra media azadlığı ilə bağlı qanunvericilik aktlarını təkmilləşdirib, ancaq difamasiyaya görə cinayət məsuliyyəti nəzərdə tutur. Avropa Şurası İnformasiya Cəmiyyəti İdarəsinin rəisi Patrik Peniksi diqqətə çatdırıb ki, Avropa Şurası Azərbaycanda ifadə azadlığı və media azadlığı layihəsi çərçivəsində jurnalistlərə təlimlər keçməklə informasiya azadlığına dəstək verməyə çalışır. O qeyd edib ki, jurnalistləri hüquq və öhdəlikləri barədə maarifləndirmək qarşıya məqsəd qoyulub. Dövlət müstəqilliyini əldə etdikdən sonra Azərbaycanda fikir, söz, məlumat azadlığının təmin edilməsi, müstəqil medianın formalaşdırılması, vətəndaş cəmiyyəti quruculuğu və demokratikləşmə prosesinin əsas istiqamətlərindən biri kimi daim dövlətin diqqət mərkəzində olub. 1995-ci ildə qəbul olunmuş konstitusiyada müvafiq normalar təsbit olunub, ümumili lider Heydər Əliyevin fərmanı ilə 1998-ci ildə ölkədə senzura ləğv edilib, kütləvi informasiya vasitələrinin azadlığının təmin edilməsi üçün qanunvericilik bazası təkmilləşdirilib və beynəlxalq standartlara uyğunlaşdırılıb. Bu fikirləri isə Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov deyib. Prezident administrasiyasının rəsmisi qeyd edib ki, Azərbaycanda medianın palitrası tam formalaşıb. Azərbaycan qanunvericiliyi hər kəsin informasiyanı sərbəst, azad şəkildə axtarmaq, əldə etmək, yaymaq hüququnu təmin edir. Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Amaşov vurğulayıb ki, Azərbaycanda söz və mətbuat azadlığı üçün bütün imkanlar yaradılıb. Əflatun Amaşov qeyd edib ki, Azərbaycanda heç bir jurnalist səsləndirdiyi fikirlərə görə həbs edilmir. Daha sonra tədbir digər çıxış edənlərin fikirləri ilə davam etdirilib. Şalə Bayramlı, Ceyhun Rasimoğlu, Şiraslan Vəliyev, Səs TV.